iş yaparır hepsini. O düşünmür ki, Əvəz Zeynallı Ankara'da hüquq fakültesi qutarır. Və bu adamların onunun başını bir yerə qoyasız, Əvəz Zeynallının başı qədər eləməz. Bu günləri eləməz. Görün, kimlər kimləri mühakimə edir. Ayıbdır. Əvəz Zeynallı, mən açıq söyləyirəm, qızım, sən onun həyat yoldaşısan, onu görə demirəm. O dünya tarixini əzbərə bilir. Gözünü açsın yatanda, ona bir dənə sual vergən həmən part-part danışacaq. Və ya da Türkiyənin tarixi olsun, Azərbaycan tarixi. Görüm, o hakimlər orada oturublar. Biri əvəz qədər bir dənə suala cavab verə bilərlər. Xaydə xan, bilirsiniz həm də nə pisdir? Deməli, istintak materialları gəlir məhkəməyə. Hakim də, dövlət ittihamçısı da onunla tanış olmalıdır, yaxından tanış olmalıdır. Məhkəmə prosesi zamanı məlum olur ki, nə Əli Məmmədov, nə də dövlət ittihamçısı var, Eldar Həmzəyev. Ümumiyyətlə, istintak materiallarını oxumayıblar. Bəzi yerləri götürürlər, oradan sual verirlər, hər məhkəmə prosesində bir qısaq oxuyurlar, bir abzas oxuyurlar, gəlib orada cavab verirlər. Ümumiyyətlə, mahiyyətindən xəbərləri yoxdur. Və çox da maraqlıdır ki, o qədər əmindilər ki, yuxarıdan hansısa sifariş veriləcəksə, o hökmdə olunacaq. Ona görə üzərinə də əziyyət vermirlər. Və siz təsəvvür edin ki, biz o qapını döydük, mən 1 saat 8 dəqiqə, bəlkə də rekord, Guinness-in rekordu kitabına düşə bilər ki, 1 saat 8 dəqiqə. O əlindəki nə idi, taqqa-taqqa eləyirdi? Dostlar mənə deyir ki, heç sirabı bu qədər reklam eləyən olmamışdı da. Amma sınmadı sirabını şişəsi. Çünki həmin o şişə deyil, o plasmasdan olan bir şeydir, o sınan bir şey deyil yəni. Ona görə də sınmadı. Və çox maraqlıdır ki, bir nəfər də olsun çıxıb bayrı bizə məlumat vermədi ki, nə üçün bu məhkəmə yubanır, nə üçün? Bir məlumat verilməlidir, yoxsa yox. Və hətə niyə sındırırsan buranı? Və nə üçün buranı sındırırsan? Nə üçün? Etirazımı bildirirəm və içərdən deyiblər ki, biz bayıra çıxsa bizi parçalayarlar. Axı siz qanuni, necə deyərlər, iş aparırsınız. Siz nədən narahatsınız ki? Sizdə əgər hər şey qanunidirsə, siz nədən narahatsınız? Deməli, qanunsuz olan bir şeylər var. Əli Məmmədova, Əvəz Zeynallı o məhkəmə prosesinin içində deyibdi ki, sizə Salih Məmmədovun pullarının iyi mi dəydi? Deyib, reşutkanın arxasında deyib. Əli Məmmədov orada and içib, aman eləyibdir ki, mənə Salih Məmmədovun pulu dəyib, indi kiməsə dəyib, sənə də dəyməsə kiməsə səndən daha yuxarıda oturana dəyib. Pulu mu dəydi sizə? Sizə bu qədər ağır təsir eləyir, bəs Əvəz Zeynallı can deyil, Əvəz Zeynallı insan deyil. 11 ayda eləmədiyi şeylərə bu adamı həbsdə saxlamışsınız. Can deyil o. Şərlə, böhtanla içəridə saxlayırsınız onu. Mən şəxsən. Yəni bizim məhkəmə prosesi bu cürdür. Məlahət xanım, bu Ankara'ya gedəndə az qala 10-15 günə gedəcəyəm. Çünki o mahnının klipi çəkilməlidir orada. Ərdoğanla görüşüm. Sinan Oğan'la nasıl? Çünki Sinan Oğan onu əla tanıyır. Millət vəkilimiz eyni zamanda da Ərdoğana verir oylarını təsdiqləyir. Ay, salamətlər. Yəni onlar öz bildiklərini eləyəcəklər. Bura üçün bu adamlar ki, kimlər ki, oyun qrubu əvəzə, onlar öz cavablarını alacaqlar. Hələ mən bilmirəm ki, kimlər işdən... Bizim özümüzdə müraciətlər eləmişdir, müxtəlif yerlər. Kimlər qızım, kimləri işdən çağıracaqlar, həmən bu şahbazlı, aşbazlı, nədir, bilmirəm. Şahbaz Qasımov. Bu adam ailəsinin üzünə necə baxır, xanımının üzünə necə baxır görəsən. Bir dənə WhatsApp-a baxın, zəhmət olmaz. Amma bir dənə də bir şey qeyd eləmək istəyirəm. O Qurban Məmmədov var, xaricdə oturan olan. Bəli. Hüquqşünas. Nə gözəl çıxış elədi o. Təkcə Qurban bəy deyil, ona da təşəkkür eləyirik. Qurban bəy o cür adamdır ki, heç bir zaman inanmadığı bir şey müdafiə edəməz. Bəli, bəli, bəli. Yəni, inandığı üçün o cür müdafiə edəməz. O tanıyır, əvəzi tanıyır onun üçün belə. Amma ki, bu Şahbaz Qasımova indi gəh deyirlər filan yerdən deyir, gəh deyirlər filan yerdən. Onun haradan olmağının heç bir əhəmiyyəti yoxdur. Bəli, bəli, bəli. Birincisi reyestrdə, o dövlət reyestrindən keçibdir. Orada bu adamın pasportunda hansı ünvan varsa, o ünvanda yazılır. Çünki reyestrdə qeydiyyatı alanlar nə bilirlər ki, Şahbaz Şəmkirin Düyərli kəndindəndir, yoxsa yox. Onu bilmirlər. Yəni, orada nə yazılıbsa, onu veriblər. O da müzakirə olundu ki, haraldı. Söhbət haralı olmağından getmir. Söhbət bu sistemdən gedir. Bu sistemdən gedir ki, bir dövlət işçisinə, əməkdaşını istənilən adama qarşı üzünə dayandıra bilirlər. Bəli.
Və bundan istifadə edə bilirlər. Mən çox üzr istəyirəm, o bir dəfəlik istifadə üçün o qədər məhsullar var ki, və bu adamlar fərqində deyirlər ki, həmin məhsullardan heç nə ilə seçilmirlər. Bunlar bir dəfəlik istifadə üçün lazımdılar. Sabahları başqa bir bəhanə ilə mən bu məsələni Elçin Sadıqov məsələsində onun yoldaşı ilə danışanda dedim ki, siz görmədiniz Gülər Əhmədova nə günə düşdü? Siz baxdınız axı, gördünüz. Bu adam 7 vəzifəsi əlindən çıxdı da, yəni. Bu hakimiyyət özünə lazım olan adamlar lazımı qədər istifadə edir və atır. Bəli. Və sizi də atacaqlar. Bugün görün nə vəziyyətdədirlər. Həm Elçin Sadıqov, həm də yoldaşı. Görün nə vəziyyətdədirlər. Çabalayırlar, əllərini 100 yerə atırlar, bir şey gəlmir əllərinə. Yəni bunu mən eləməmişəm. Bunu onları kim nəyəsə istifadə eləməyib də onlar eləyib. Allah böyüdür, çıxacaq qabaqlarına. Və inandırım sizi. Biz dediyimiz ki, adamlar var hakimiyyətdə, məsələmdə. Heç onlara da xoş deyil belə satqınlar. Heç xoş deyil. Nefret edirlər. Onlar istifadə edirlər və atırlar. Atırlar. Yola salırlar, gedir. Biz o məsələdə qaldıq ki, Türkiyədə FETÖ ilə bağlı mübarizə necə aparıldı? Açıq-açıq bütün müəssisələrdə hakimlər olsun, jurnalistlər olsun, istər hansısa həkimlər olsun, polis olsun, ondan sonra bu hərbi olsun, hərbidə çox idilər həddindən artıq hərbişilərin içərisində. Yəni hərbişilərin içərisində ona görə girmişlər ki, devirsinlər də Erdoğanı. Türkiyəni devirsinlər, yaman günə qoysunlar. Amerika başqa cürə yol tapa bilmir Türkiyəyə. Necə dağıtsın? Hələ sözə söhbətə səbəb oldu bu zəlzələr məsələsində də onların barmağı var. Onu da gülünçlə qarşıladılar. Mən deyirəm də onların nizamnaməsindən baxıram, bir güləcəksən. Elə gülünç bir obraz yaratdılar həmin o trollarla, necə deyərlər. Nə oldu elə seçkilər ərəfəsində mütləq şəkildə o cür böyük dağıntılar. Hər dəfə Türkiyə ən kritik situasiyalara keçəndə onu nə iləsə o təhdid olunur. Niyə Amerikan gəmiləri gəldi durduların sularında? Nə maraqları var idi, nəyisə, indi niyə durmurlar? Ay, sağ ol. Çox maraqlı, indi nə üçün, haradadılar? Və istər istəməz bu insanı düşündürür. Özəl, məsələn, Erdoğanın apardığı siyasət də mükəmməl siyasətdir. Çox mükəmməl. Və Türkiyənin gələcəyinə odaqlanıb. Düzdür, bu günləri inflyasiya var Türkiyədə, çox ağırdır. İnsanların yaşam təsiri. Bu günləri zəlzələdən sonra olacaq. Təsir eləyir. Təkcə zəlzələ deyil, bu inflyasiya uzun illərdir ki, başlayır. Və görünən odur ki, Erdoğan ən böyük kapitalı hərbə qoyur və hərbi müstəqillik həm də dövlətin o toxunulmazlığı, təhlükəsizliyi baxımından vacib, əsas əhəmiyyətli məqamdır və o baxımdan da görünən odur. Amma başqa bir görünən tərəf də var ki, Türkiyə yaxın 5-10 ildə hədsiz dərəcədə çox böyük inkişafa doğru gedir. Çünki o layihələrdən görünür ki, Türkiyəyə nə qədər, neçə milyardlarla vəsait gətirəcək. Artıq Türkiyənin o, necə deyirlər, təkcə bizdəki kimi deyil ki, korrupsiya milyardlar gəlir, biz bilmirik hara gəlir, necə gəlir, oturub fikirləşirik, nə üçün qaziyə 80 manat verirsən, niyə artırırsan. Çox maraqlıdır. Bax, bu məqamada toxunaq Xəlidi xan. Bax, mən şəxsən utanıram qazi görəndə. Azərbaycanda məvaciblər qaldırıldı. Təqaüdlər az çox 10 manat, 5 manat qaldırıldı. Müəyyən məsələlər var ki, adi əlilliyə görə artırıldı. Amma qazilərin 80 manatını artırmadı. Biabırçılıqdır. 80 manatdan qazinin nəsə? Siz ümumiyyətlə bunun arxasında nəsə görürsünüzmü ki, məsələn, buna maraqlı olan adamlar var ki, baxın, görün, biz qaziyə nə cür münasibət bəsləyirik. Amma hamısını, yəni, deyirlər ki, görün də, siz də bugünə düşə bilərsiniz də. O deməyik də. Nümunət də bunlar qazilər. Halbuki qazi canından, qanından keçib sizin üçün. Evladından keçib sizin üçün. Yəni, mən ümumiyyətlə qaziləri görəndə, indi də haradasa görürəm də onları, tez-tez görürəm. Mən utanıram onlardan, xəcalət çəkirəm. Aha, bizim üçün vuruşublar da onlar, torpaqları üçün vuruşublar da. Niyə bunları belə saxlayırsınız? Bəlkə elə bil ki, sanki bir siyasət yürüdülür onlara qarşı. Bu, birincinin siyasət olar. Qara piyar, qara təbliğatdır gedir ki, baxın, siz 44 günə, 30 il saxlanılan bir şey, o işğal altında olan torpaqları müdafiə elədiniz, o müdafiəsindən qalxdınız və görün sizə verilən mükafat nədir. Biabırçılıq, çağırdılar. Bizim efirdə var.